Allahdan doğulma necə olur? Salam əziz həmyərlilərim. İsa Məhəmməd ismi ilə hamınızı salamlayıram. Bu videoda mən sizlərə Allahdan doğulma haqqında bəhs etmək istəyirəm. Allahdan doğulmanın necə olduğunu bilmək üçün ilk növbədə biz Allahın kimliyi, onun görünüşü haqqında düşünməliyik. Yəqin ki, bir çox insanlar bu haqda belə heç düşünmürlər. Onlar düşünürlər ki, Allahı heç kim görməyib. Amma deyilənə görə müqəddəs yazılarda bəzi peyğəmbərlər Allahı görəblər. Misal üçün Musa peyğəmbər Allahı görüb və Allah ona bildirib ki, mən yandırıb yaxan alovam. Rəq dağıda İsrail övladlarına görünən zaman da alov formasında olub. Yedigil peyğəmbər də Allahı insan bənzərində, amma görünüşünün alov formasında olduğunu görmüşdü. İsa məsihdə Allahın ruh olduğunu söyləyirdi. Bizə aləm ruhani aləmin bənzərində yaradıldığı üçün Allahla ən gözəl müqayisə günəşdir. Günəşi doğrudan da Allah öz bənzərində yaradıb. Günəşə baxdıqda görəcəksiniz ki, sanki yanan bir yağdır, yağdan olan bir dənizdir, yanır. Allah da belədir. Öz-özünə yanan həyata malikdir. Belə Allahdan doğulma necə olur? İlk növbədə insan İncil kitabında yazılanları oxuyub, qəlbində heç bir şübhə etmədən iman edib. İsa Məsihin təlimini qəbul edirsə, həmin andan etibarən o Allahdan doğulur və Allahın ruhunu daxilində hiss etməyə başlayır. Allah da iman edən həmin şəxsin kiçik bir qüvvə ilə daxilinə yerləşir. Ümumiyyətlə ruh haqqında anlaşışı olmayan bir insan üçün bütün bu deyilənləri bəlk etmək bəlkə də çətin olar. Amma bir çox misallarla sizə müəyyən şeyləri izah etməyə çalışacağam. Sizlərə ruh insanın ruhu görməyib, amma hiss etməsi haqqında danışacağam. İlk növbədə insan Allahdan doğulan zaman öz daxilində Allahın sevgisini hiss edir. Daxilindən elektrik cərəyanına bənzər bir istilik keçir. Bir çox insanlar İncil kitabında yazılanlara iman etmir amma iman edib Allahın ruhunun sevgisini dərk edən insan həmin andaca bütün şübhələri dağıtmış olur. Çünki yer üzərində Allahın sevgisindən böyük heç birisi yoxdur. Məsəl üçün əgər insana həmin andaca deyilsə ki, bütün dünya sənindir və sən dünyanın padşahsın. İnsan bir o qədər də sevinməz, yəni yer üzündə Allahın sevgisi ilə müqayisə oluna biləcək heç birisi yoxdur. İnsan daxilən Allahın ruhundan doğulduqdan sonra onun sevgisini hiss edir. Tədricən doğ etdikdən sonra isə bu ruh böyməyə, güvətlənməyə başlayır. Ümumiyyətlə insan daxilində ruhun güvəsinin gücü qığırcım və ya ondan milyon dæfələrlə qat-qat güclüdə ola bilər. Bir çox ruhani qidalar mövcuddur. Dua edərkən Allah öz övladlarını qidalandırır. İncil kitabında qeyd olunub ki, Allahdan doğulan yeni məxluqdur. İnsanların bir çoxu Allahdan doğulmasını tam dərk edə bilmir. Doğulma zamanı insan qəlbindəki nifrət inciliyi varsa, həmin andaca Rəbb onun qəlbinə şəfa verir. İnsanla Allahın ruhu bir-birinə qarışır, Allahda yeni məxluq yaranır. Amma insan dua etmədikdə, Kəlam oxumadığı təqdirdə, təbliğ etməyəndə ruh həm böyümür, inkişaf etmir amma insanın tam xoşbəxtliyi, sevinç və sülh içində yaşaması, Allah'a bağlı olması, günaha nifrət etməsi, bir sözdə dünyəvilikdən tam çıxması, İsa məsəh bənzəməsi üçün insan ruh həm böyüməlidir. Ruhun böyümə insanın daha çox dua etməsi zamanı baş verir. Çünki ruh məs dua edərkən dolur, böyüyür. Bu proses həmçinin Rəbbə ilahilər oxuyarkən, xristian filmlərini seyredərkən də baş verir. Amma biz bu duaları davamlı olaraq etməliyik. Əks təqdirdə ruhumuz zəifləməyə başlayır. Çünki Allahın ruhu elektrik cərəyanına bənzər bir qüvvədir. Məsəl üçün telefonun enerjisi bitdikdə biz onu yenidən dolmağa qoyduğumuz kimi, zəifləmiş ruhumuzu da ələblə olan ünsiyyətlə dua ilə doldurmalıyıq. Biz dua etməyəndə Rəbb də yavaş-yavaş bizdən uzaqlaşır. Çünki Allah'a dua etməmək onunla ünsiyyətdə olmamağın özü böyük bir günahdır. Ümumiyyətlə Allahın varlığına iman edən şəxs hər zaman Allahla ünsiyyətə can atmalıdır. Ruhun güvətlənməsi üçün daimi dua etməli, oruç tutmalıdır. Ümumiyyətlə Allah hər şeydir. Əvvəli və sonu olmayan bir ruhdur. Hər yerdə mövcuddur. Dua vaxtı Allah ona dua edən hər kəsə öz sevgisini hiss etdirir. Ruh haqqında anlayışı olmayan bir çox insanlar Allahın ruhu ilə havanı müqayisə etdikdə onu qeyd etmək olar ki, Allah havanı öz ruhuna bənzər yaradıb. Ümumiyyətlə hava hər yerdə mövcuddur. Heç bir canlına havasız təsəvvür etmək mümkün deyil. Allahın ruhu da hər yerdə hökm sürür. Biz dua edən zaman Allahın müqəddəs ruhu hava kimi insanın varlığına daxil olur. Onu qidalandırır, sevgisi ilə doldurur. Meh kimi insanın üzərinə əsir, qasrıxa, külək, tufan kimi hava ünsürləri də Allahın ruhuna bənzərdir. İnsan Allahın müqəddəs ruhu ilə dolan zaman onun inanılmaz sevgisini hiss edir. Rəbb onun daxili aləminə, qəlbinə şəfa verir. Bir çox xəstəliklərdən azad edir. İnsanlar daha çox günah etdiyi təqdirdə xəstəliyə düşər olurlar, ömürləri qısalır, dünyadan tez köçürlər. İnanın ki, insan günah etməsə, salih ömür sürsə, Rəbbdə tezliklə şəfa tapar və daha uzunömürlü olar. Rəbbə dua edərkən insan artıq Allahın sevgisini böyük bir qüvvə ilə hiss etməyə başlayır. Əvvəllər kiçik qüvvə ilə gələn bu sevgi sonradan böyməyə başlayır və suya çevrilir. Cənnətdə ümumilikdə hava mövcud deyil. Oranın havası elə müqəddəs ruhun özüdür. İncildə yazılmış Yəhye 3:19-a nəzər sala. Pariseylər arasında Nikodim adlı bir Yəhudi rəhbəri var idi. O gecə ikən İsanın yanına gəlib dedi: "Rabbim bilir ki, sən Allahın yanından gələn bir müəllimsən. Çünki Allah ona yar olmasa, heç kəs sənin göstərdiyin əlamətləri edə bilməz." İsa ona cavab verdi. Doğrusunu, doğrusunu sənə deyirəm. Bir kəs yenidən doğulmasa, Allahın padşahlığına görə bilməz. Nikodim ondan soruşdu. Yaşadılmış bir adam necə yenidən doğula bilər? O, ikinci dəfə anasının bətninə girib doğula bilərmi? İsa cavab verdi. Doğrusunu, doğrusunu sənə deyirəm. Bir kəs sudan və ruhdan doğulmasa, Allahın padşahlığına daxil ola bilməz. Bəşərdən doğlan bəşərdir, ruhdan doğlan ruhdur. Sənə yenidən doğulmalısan dediyimə heyrät etmə. Yel istədiyi yerdə əsir, onun səsini eşidirsən, amma haradan gəlib haraya getdiyini bilmirsən. Ruhdan doğulmuş adam da belədir. İsa Məssisiz heç kim Allahın səsinə eşidə bilər, nə də onu görə bilər. Peyğəmbərlərin davamçıları Məssihçilərdir. İsa Məhsin adlarından biri də barışdırıcı idi. Yəni Məsih Allahla insanları barışdıran bir vasitəçidir. Onsuz heç kim Allah'a yaxınlaşa bilməz. Allah insana öz sevgisini böyük bir qüvvə ilə hiss etdirdikdən sonra bu sevgi suya çevrilməyə başlayır. Bu zaman insan əsl cənnət həssini yaşamış olur. Allahdan başqa heç kim insana bu sevgini həssis etdirə bilməz. Hər bir insanda Allahın həyat verən ruhu var. Amma müqəddəs ruh başqa bir ruhdur. Məs bu ruh vasitəsilə Allahı hiss etmək, səsinə eşitmək, onunla ünsiyyətdə olmaq, iradəsini yerinə yetirmək, onun sevgisini hiss etmək mümkün olur. Bir sözdə məs bu müqəddəs ruh vasitəsilə insan Allah'a daha çox bağlanmış olur. Havaya bənzəyən Allahın müqəddəs ruhunu sonradan su kimi içməyə başlayırsan. İncildə Yəhayə 4:13-14-də Rəbb həyat verən sudan danışır. İsa ona cavab verdi. Bu sudan içən hər kəs yenə susayar, amma mənim ona verəcəyim sudan kim içsə, heç vaxt susamaz. Lakin ona verəcəyim su onun daxilində əbədi həyat verən bir su qaynağına çevriləcək. Rəbb bu ayədə su dedikdə öz müqəddəs ruhunu nəzərdə tuturdu. Allahın ruhunun özü sudur. Və Allahın ruhundan doğulan Məsihçi bu həyat suyundan içdiyi zaman öldükdən sonra belə cisman çürüsə də ruhən diri qalır. Cənnətə getmiş olur. Müqəddəs yazılara görə Allahdan doğulmayan səmavi saltanatı Allahın padşahlığına əsla girə bilməyəcək. Sudan sonra insan Allahın ruhunu başqa bir qidə kimi, süd kimi içməyə başlayır. Müqəddəs yazılarda da bu yazı öz təsdiqini tapmışdır. Belə ki, Rəbb öz xalqını Misir torpağından çıxararkən onlara bal və süd axan torpağa aparmağı vəd etmişdi. Bu ayələrin hər birinin ruhani bir mənası var. İsrail övladları məsihçilərin surəti idi. Süd və bal isə Allahın ruhudur. Biz isə bu dünyada Rəbblə ünsiyyətdə olarkən onun bal və südə bənzər müqəddəs ruhunu içmiş oluruq. Ümumiyyətlə bir çox dinlərdə də deyilir ki, cənnətdə Rəbblə olan insanlar qol içəcəklər. Süddən çaylar, dağlardan şərab axacaq. Biz məsihçilər Rəbbinin ruhunu belə hiss edirik.